Hər vaxtınız xeyir dəyərli kanal izləcilərimiz. Belə bir gözəl, çox möhkəm tikilmiş həyət evi təqdim edəcəm sizə. Masazır qəsəbəsində Yeni Bakı yaşayış kompleksinin arxa istiqamətində yerləşir. Sənətimiz var, çıxarışımız var. Tikilş haqqında məlumat verim. 8 m 20 sm-nin 11 20-yə tikilmiş bir evdir. 4 otaqdır. Kürsüdür, monolit betondur. Mərtəbələr arası monolit betondur. Damın altı da monolit betondur. Tam cüt daşdır. Keyfiyyət önəmlidir, qaçırmağına dəyməz. Qiymət də video görüntünün sonunda tam şəkildə qiymətlə bağlı məlumat veriləcək. Həyətin göstəriyim. Gördüyünüz kimi köhnədən belə tutaq acı var burda. Barveran ağacdır. Qaz, su, şif var, kanalizasiya var. Ağac üçün bu hissədə ayrıca belə bir yer saxlanılıb. Giriş qapı hissəsidir. Ətraf yaşayışdır. Yaxınlığında 4 nömrəli orta məktəb var. Yenibakı yaşayış kompleksinə də yaxındır. Bir daha təəssüratını deyim. Burada istiqpolun çıxış xətti bu hissəyə verilib. 1-ci mərtəbə tam şəkildə istiqpol oldu. Evin yanından keçmək mümkündür. Belə bir gözəl həyətinin görünüşü var. Zirzəmsini göstərim. Zirzəmsi də burada piləkəndir. Aşağısı tam şəkildə betonlanıb. Yəni insan şəxsi özü üçün nə qədər tikə bilərsə, o dərəcədə tikilib. Hətta ondan da artıq tikilib. Burada da əlavə külək kanalının altında zilzəmsi var. Sənət də evdir. Qanun ata ustalıqsıqlı olacaq. Evin içini göstərəm sizlərə. Instagram, YouTube kanalımıza abunə olun. Belə gözəl həyət evləri, bina evləri satışa çıxanda iş ora siz də izləyin. Videonu da bəyənməyi unutmayın. Evin dəhlizindədir. Dəhliz genişdir. Dəhliz ümumi sahələndən 3 metrə yaxındır. Bəki 3 metr olar. İstipoldur. Döşəmə granitdir, tam şəkildə. Dəhlizin üzü naraca pəncərəsi var. Pəncərə də açılıb bağlanan pəncərədir. Divar kağızları, səliqəli divar kağızları seçilib vurulub. Taxtanın altında boş bir ərazisi var. Burda bizdə hamam otağıdır. Ev yeni təmirdən çıxıb, yaşayış olunub. Böyük bir mətbəximiz var, onu göstərim. Böyük bir mətbəxdir. Mətbəx mebeli yığılandan sonra bu hissəyə stolsuzu qoymaq və yaxud da ki, kiçik divan qoymaq imkan olacaq. Burda da pəncərəsi ös heyətinədir. Ümumi görünüş bu qaydadır. Deviz skaplardır, bəyaz skaplardır. Birinci mərtəbə tam şəkildə isti döşəməli. Qəhlizdə isti döşəmədir, mətbəxdə, qonaq otağında, hamam otağında. Və böyük qonaq otağımızı göstərim sizlərə. Belə bir gözəl böyük qonaq otağıdır. Pəncərəsindən həyətinə mənzərəsi var. Birbaşa yaşınlığı görür. Qızın bu hissədə ümumi görünüşünü görürsüz. Geniş, işıqlı evdir, qaçırmana dəyməz pləkən taxtadan işlənlib. İkinci mərtəbəsinə daxil olmuşuq. Ümumi təhlizin görünüşünü göstərim sizlərə. Döşəmə laminatdır. Baş tərəfdə bizdə hamam otağıdır. Evimiz 4 otaqdır. Böyük həcmdə yataq otaqları var. Aşağıda qonaq otağı da böyükdür, mətbəx də böyükdür. Evin qiyməti 120.000 manatdır. 120.000 manata təklif olunur. Real alaca yerində endirim olacaq. Ən kişiyətli otaq budur. Həftə göz qabağındadır, keyfiyyətlə tikilmiş bir evdir. Burada da bizim digər yataq otağıdır. Çox həcmli, böyük yataq otaqlarıdır. Və bu da sonuncu yataq otağıdır. Qiymət 120.000 manat, sənədlidir evdir, keyfiyyətlidir. Bir də əsası evin 3 ədəd monolit betonu var. Evun bu hissəsi damdır, yuxarısa dam yığılıb, damın alt hissəsi monolit betondur. Burdan birbaşa mərkəzəvi heyvana çıxışı var, əsas etibar. Son olaraq mən də bir təşəkkür edirəm, Instagram və YouTube kanalımıza da abunə olmalar unutmayın.